Salam qardaşım, necəsən? Nə var, nə korkan? İşlər güclər. Yaxşıyam qardaşım, şükür, salamatçılıq. Ana vaxtdan da görüşmürük qardaşım. Haralardasan? Özün bilirsən də gündəlik həyata. Biz dosta tanışdan rahat gəlib hava almaq olmur ki, bir yerdə oturaq hava alaq. Nə olar, ev, iş, güc. Aleyküm salam qardaşım, yaxşıyam, sağ ol. Sən necəsən? Buyur qardaşım, buyur. Qardaşım, buyur, qardaşım. Valla Valla qardaşım. Yaxşı qardaşım. Əlimdən gələni edəcəm inşallah qardaşım, Allah'ın. Narahat olma qardaşım. Nə olub Fərid qardaşım? Yaxşısan? Bitər görsən. Ne olsan, demə qardaşım. Bir qardaşımız da var idi, Murat qardaş. Uşağı xəstədir. Məndən 500 manat pul istədi. Dərman almağa da yox. Qardaş indi məndən pul istədi. Amma cəmi cibimdə 100 manat cəmi pul var. 400 manat hardan tapacağam, inan ki, özüm də bilmirəm. Amma bir günə söz verdim ki, düyün pul cibimdə olacaq. Allah şəfasını versin Fərid. Ala bu pulu qardaşım, üstün düzəldərsən, verərsən. Pulu götür, verərsən uşağa, dostumun uşağı xəstədir. O da məndən bir kömək. Qalanını da düzəldib verərsən. Sağ ol ey Orxan, nə yaxşı varsan. 500 manata elə 300 manat var. Görəsən, onu necə eləyim qardaşım? Nə deyirsən Orxan? 300 manata bu satmaq olar. Tanıdığın telefon düşmanı zadı var ki qardaşım. Satım 200 də var, 500 verək qardaşa bəlkə. Fərid qardaşım, yaxınlarda telefon dükanı var, tanışdır, yaxşı qiymətə götürər. Nə deyirsən? Orxan, bundan gözəl xəbər. Gəl gedək qardaşım. Yaxşı qardaşım, dur gedək. Böyüdü evlərimiz balaca, gecə tezi əcəl bizi tapacaq. Biz nə yatdıq ki, nə yuxu görək. Çalışdıq ki, hörmət qazanaq bir də çörək. Gecələr şəhərin gözləri yumulur. Meyid məsciddə, günah küçədə yuyulur. Yalanlar şirindir, həqiqətsə acıdır. Mikrorayonda səhər açılır. Maddələr aparır ağıl. Ananın göz yaşı ağrıdan ağır. İndi qorxuların xəyallarından böyük. Sağlığında oldu dost çiyninə yük. Qumarda udan, həyatda Fərid, harda qalmısan? Niyə mesajlarıma cavab vermirsən? Mən sənə dost bilirdim, qardaş bilirdim. Sənə dost bildim, qardaş bildim. Budur qardaşlığın. Sənə güvənmişdim. Budur qardaşlığın. Heyf səndən. Heç gözləməzdim səndən. Buyur qardaşım. Heyf səndən Murad. Sənin o dost dediyin, qardaş dediyin adam sənə görə telefonu satdı. Üstünə pul düzəltdi, gətirdi, verdi sənə. Belə də ki, sən də bilərsən ey dostluq nədir. Ürək. Ürəyimiz böyüdü, evlərimiz balaca. Gecə tezi əcəl bizi tapacaq. Biz nə yatdıq ki, nə yuxu görək. Çalışdıq ki, hörmət qazanaq bir də çörək. Gecələr şəhərin gözləri yumulur. Meyid məsciddə, günah küçədə yuyulur. Yalanlar şirindir, həqiqətsə acıdır. Mikrorayonda səhər açılır.